Selam, sabahınız hayır olsun. Ekran karşısında yerleşen bütün Touch Show tamaşaçılarına uğurlu, güzel bir gün dileyerek. Ve Touch Show bilirsiniz ki, musiqili bir verilişdir. Her zaman musiqiyə yer ayırıq. Ancak son vaxtlar bizim dəvət etdiyimiz qonaqlarımız adətən bir az şikayet edirlər ki, artık gençler bayağı musiqiyə daha çok üstünlük verirlər. Onlar bayağı musiqi dinleyirlər. Biz de bugün fikirləşdik ki, elə musiqidən danışaq. Bizim hayat tərzimize təsir göstərən, bizi ifadə edən bu musiqidən danışaq görək, hansı insanlar, hansı musiqiyə qulaq asırlar və gənclərin indi musiqi zövqü necədir? Uşaqlar, sabahınız xeyir olsun. Eşitdiniz də bugün nədən danışırıq? Nə cavab verərdiniz? Elə birinci sizdən başlayayım. Yəni gənclərin musiqi duyumu indi hansı vəziyyətdədir? Yəni çox insanlar şikayət edirlər ki, bayağı musiqiyə qulaq asırlar. Gənclərin zövqü artıq körlanıb. Bir gənc kimi nə cavab verərdiniz? Sabahınız xeyir olsun. Mən bu fikirlə tamamilə razıyam. Yəni bu dəqiqə gənclərimizin demək olar ki 90%-i bayağı musiqilərdir. Bayağı musiqi deyəndə nəyi nəzərdə tutursan? Məsələn, hər kəs bu sözü işlədir. Bayağı musiqi, bayağı musiqi. Nədir bayağı musiqi? Bax, nədir? Xeyr, sıradan bir mahnı deməzdim. Daha çox qulağa xoş gəlməyən bir musiqi növüdür. Yəni, sözlərində mi çox problemlər olur mahnının, musiqisində çox problemlər olur? Yəni, sözlərində problem olanda nəyi nəzərdə tutursan? Bax, məsələn... Yəni, heç sözdə bir məna olmur da, oxuduğu mahnılarda bir məna olmur. Hiss edirsən ki, mahnıcı bayağı tipindədir mahnı. Yəni, bizim gənclər də bilmirəm, niyə onlara... Bəlkə musiqisini sevirlər, musiqisi könül oxşayır. Söhbət tək musiqi hamınızın ürəyinizdə oludur, hə? Gənclərdən getmir, biz siz niyə görə? Çünki hər bir insana gəlin şamil eləyək. Çünki gənclərin arasında da seçilən gənclərimiz var. Elə haradasa orta yaşlı, yaşlı insanlar arasında. Bir də görürsəm, bir yaşlı insan elə maraqlı bir yeni çıxan mahnıya qulaq asır ki, doğrudan da sözlərinə Rəşid demişkən, qulaq asanda baxırsan ki, 4 misradan ibarətdir və 5 dəqiqə, 6 dəqiqə davam eləyir ifa. Ancaq musiqisi biraz xoş gəlir insana. Bəli, Taca xanım, Rəşid deyir ki, yəni qulağa xoş gəlim deyil. Əksinə, qulağa xoş gəlim nə olur? Sadəcə olaraq məna olmur. Ay, sağ ol, musiqisi, mən qeyd etdiyim ki, ritm daha çox insana, necə deyim, əhvalını oxşur deyə havruhəsini. İnsan həmin moment, yəni nə deyim, həmin zaman vurulur mahnıya ki, yəni gözəl mahnıdır. Ancaq məna yoxdur mahnıda, həqiqətən. Yəni, necə deyim, mahnının quruluşu olmur da, sadəcə ritm insana xoş gəlir. Bu yüzdən hamı sevə bilir. Yəni, sözlər heç insana çatmır, yox, haradasa musiqi gözəl olur, dinləyirsən, ancaq birdən nəsə o əhvalda olursan ki, görəsən, burada nə deyirlər bəs, baxırsan, görürsən, doğrudan da... Yəni, iş orasıdır ki, həm də belə bir mahnılar bizim bəstəkar mahnılarımızı, estrada mahnılarımızı yəni kölgədə qoyur, yəni bunun... Pis tərəfi budur da, yəni bu bayağı mahnıların belə olmağı. Kölgədə qoyur. Aha. Namik, götür, ürəyin doludur, görürəm. Sabahın xeyir, Taci xanım. Sabahın xeyir olsun. Ümumiyyətlə, musiqi sonsuz olduğuna görə hər cür musiqi yazılır. Yəni, pis musiqi də mənim fikrimcə yoxdur. Ümumiyyətlə, pis aranjuman var, pis musiqiçi var mənim fikrimcə. Ümumiyyətlə, mahnını yazırlar, bəli. Yəni, elə olur ki, bayağı dediyimiz mahnı elə güzəl musiqi yazırlar ki, ona. O musiqini sadəcə aranjmanını düzgün şəkildə eləmirlər deyə və yaxud da həmin mahnını profesional insanlara versələr aranjmana. Həmin musiqi hər kəsin xoşuna gələr, məncə böyüklərin də, kiçiklərin də. Bu, amma düzgün aranjman olunmayan bəzi musiqilər var ki, Rəşid, zəhmət olmasa... Bu, təkcə cavan insanların xoşuna gəlir nəyə görə? Ona görə ki, həm onun, belə deyərdim, ritmində, bəyək mətləf də dedik ki, ritmini daha bir az... Qüvvətli eləyirlər, güclü verirlər ritmini. Bu da insana bir az, bir söz var da, bayağı, nə deyim, sümüyünə işləyir. Yəni, bu gənclərin ən çox, mən rap stilli musiqilər var ki, basdı deyə, bu insanların xoşuna gəlir, cavanlara. Belə deyəlim, və yaxud da məsələn, musiqiləri yaxşı aranjumanla üzə çıxarsalar, daha gözəl olar. Bəs bu gənclərin xasiyyətinin, xüsusiyyətinin formalaşmasına təsir göstərirmi bu cür? Necə təsir göstərər? Musiqi mənim fikrimcə insana çox təsir edir. Ümumiyyətlə, onun hər bir şeyində, belə əxlaqından tutmuş tərbiyəsinə kimi, hər şeydə ona diqqətlə qulaq asın insanlara məncə təsir edir.
Çox sağ olun uşaqlar, bu sizin fikriniz oldu. Təşəkkür edirəm bir musiqiçi kimi. Ancaq qeyd edeyim ki, yəni ki bizim retro qrupu hər zaman retro musiqilərə çox zaman üstünlük verirlər. Bəli, burada müasir musiqilər də səslənir. Ancaq bunlar onların içindən gələn bir istəkdir ki, elə qrupun adını da şəxsən özləri arada bir dəyişdilər. Ancaq yatmadı ürəklərinə, qrupun adını da özləri seçdilər və hər zaman bəstəkar mahnılarına da müraciət edirlər. Retro mahnılara da müraciət edirlər. Biz fikirləşirik ki, bu nostalji hissləri elə burada həm biz, həm qonaqlarımız, həm də tamaşaçılarımız da yaşayırlar. Çox sağ olun. Əgər bizə qoşulmaq istəsəz, artıq mövzumuz məlumdur, açıqladıq. 022-264-1212 nömrəsi hər zaman olduğu kimi aktivdir. Buyurub zəif vura bilərsiniz. E-mail poçt ünvanımız isə tatshow@kepaztv.az. Facebook səhifəsi üzərindən isə bizim yeniliklərimizi, anonslarımızı izləyə bilərsiniz. Hər gün qeyd edirik ki, biz gündəmdə olan mövzuları istəyirik ki, burada müzakirəyə qoyaq. Onları müzakirə edək dəvət etdiyimiz qonaqlarımızla, mütəxəssislərlə birgə. Əgər maraqlandığınız bir mövzu varsa, maraq dairənizdə olan bir mövzuları istəyirsinizsə, burada müzakirəyə qoyaq. Facebook səhifəmiz vasitəsilə qeyd edə bilərsiniz. Biz nəzərə alarıq və burada müzakirə edərik. Bugünkü qonaqlarımız isə Vaqif Mirzəyev Gəncə Musiqi Kollecində xanəndəlik üzrə müəllim. Xoş gördük Vaqif müəllim. Xoş gəlmisiniz. Sağ olun. Sabahınız xeyir olsun. Bütün televiziya tamaşaçılarını salamlayıram. Arzu edirəm ki, bu gözəl mövzudur. Çox gözəl toxunmuşsunuz bu mövzuya. Bir neçə gün öncə hansısa televiziya kanalında bu haqda danışırdılar. Bayağı muzika haqqında. Bayağı muziki belədir də, mənası yox, sözündə məna yox, musiqidə məna yox, heç bir şey. Yəni, yaz yağışı kimi bir şeydir. Bir gün yağdı, sabah yoxdur. Gözəl, Vaqif müəllim, mən üzr istəyirəm. Digər qonaqlarımızı təqdim eləyək. Bu günləri doğrudan da sözün çoxu sizə düşəcəkdir. Çünki siz bunu açıqlayacaqsınız. Siz bugün gənclərin musiqi duyumundan danışacaqsınız. Onların həyatına təsirindən danışacaqsınız. Bugün ən çox bizim gənclərimiz hansı musiqiyə üst tuturlar? Xanəndəliyəmi, başqa bir tərzəmi? Bunlar haqqında yəqin ki, siz ümumi maraqlı məlumatları bizə verəcəksiniz. Qurban Vəliyev xanəndə. Xoş gördük, Qurban. Xoş gəlmişsəm. Sağ olun. Günay Tağıyeva, Gəncə Şəhər 5 nümrəli musiqi məktəbinin müəllimi. Xoş gördük, Günay xanım. Xoş gəlmişsiniz. Siz də xoş gördük. Hər kəsi salamlayıram. Gedişata uğurlar. İnşallah danışarıq. Çox sağ olun. Abdullah Mədinov, gitara ifaçısı. Xoş gördük, Abdullah. Xoş gəlmişsən. Sağ olun. Belə, Vaqif müəllim, indi davam eləyə bilərik. Mən birinci bizim qrupla ünsiyyət qurdum, onların fikrini öyrəndim. Ancaq mətləb bir fikir söylədi, hansı ki, mən istəyirəm birinci o fikirlə başlayaq ki, bayağı musiqilər bizim bəstəkar musiqilərimizi kölgədə qoyur. Bu gəncin fikridir. Yəni, bu belə bir şey ola bilərmi? Bu yaxında qeyd etdim ki, o hansısa televiziya kanalı idi, yadımdan çıxdı nədirsi. Orada bir gənc musiqiçidir, bayağı musiqiçi yox, mən onlara musiqiçi demirəm. Deməli, 4 milyon tamaşaçı izləyir Facebook-da, 4 milyon. Bu elə bir, az bir işdir. Bu bayağı musiqilər belədir də, müəyyən devirdə, mənası yoxdur, musiqisi yoxdur. O, bayaq bacıoğlu dedi ki, o aranjiman, bayağı musiqi nə aranjiman eləyərsən? O, özü nədir ki, onda nə aranjiman olar? Amma onunla nəsə bir məna gördür. Əslində, bizim özümüzün gözəl musiqimiz var. Məsələn, var muğam. Çox adam deyir ki, muğam nədir, yəni belə. Çünki muğam çox çətindir, çatmır. O, bayağı musiqi gənclərə, Dinləyiciyə tez çatır. Musiqiçi olmayanı, bayağı musiqi o saça, nətər deyim, ələ alır. Məsələn, mən xanəndəyəm. 40 ildə, 45 il bəri, 50 ilə yaxındır, müəllim işləyirəm. Məsələn, o bayağı musiqini mən eşləndə inən alerciyəm qalxır. Mən ona qulaq asanmaram, yəni, heç cürə alınmır məndə. Mən belə klasik musiqi var, o baxmayaraq ki, Başqa devlətin musiqisidir. Bu gənclər
gözəl ifaçılardır bu qrup, retro qrupu deyirsiniz. Bəli. Gözəl mahnılar ifa edirlər. Hiss edirsən ki, burada bir samballı musiqi var. Başqa bir İtalyan musiqisi olsun, Amerika, hansı olur olsun fərqi. Musiqi, yəni klassik musiqi var. Ki biz onlara qulaq asırıq, onlara qiymət verməyə bacarırıq. Məsələn, Tofiq Quliyev böyük bəstəkar olub. Bəli. Ömrü boyu cəmisi bir 120 dənə mahnı yazıb. 120 dənə, 120 mahnı. Bu satçada onları hansı oxunursa, elə bil bu gün yazıqlar. Bu bəzi bəstəkarlar var, bilmirəm, bir xanım İsmail qızı dedilər, vallahi tanımıram, bilmirəm. Dedi, 400 mahnı yazıb. Nə bilim, filan kəs 500 mahnı yazıb. Axı, bu qədər bu mahnı belə cılız olmaz ki. Məsələn, Arbaba Məmmədov, musiqiçidir, gözəl xanəndədir, həvəskar bəstəkar kimi, yüzə qədər mahnısı var, hamısı da gözəl, mənası da gözəl. Başqa müğənnilər, məsələn, olub. Allah rəhmət eləsin, Məmməd Bağır-Bağırzadə. Özünə məxsus mahnılar yazıb. Bu, demək deyil ki, bu bəstəkardır və yaxud başqaları. Musiqini yazan samballı musiqiçi olmalıdır. Profesional musiqiçi olmalıdır. Məsələn, onların yazdığı musiqi heç vaxt ölmür. Məsələn, böyük Dahi Üzeyir bəy, Allah ona qəni-qəni rəhmət eləsin. Üzeyir bəy deyəndə Azərbaycan musiqisi yada düşür. Azərbaycanın varlığı yada düşür. Bütün dünya bizim muğamımıza böyük qiymət verir. O bayağı muzika yazanların yanında muğam oxusun, o sözü onu keçirəcək ki, yox buna. O bayağı muzika belədir, o gənclərin tərbiyəsində o çox pis fəsadlar verir. Onun heç bir mənası yoxdur. Uşaqlar elə yüngül musiqilərə meyl eləyir, nə bilim, bir-birinə aralarında, o özür istəyirəm. O bayağı muzika ayrı nədən yazır? Sevgidən, məhbətdən yazar da. Vətənpərlik musiqisi ola bilməz orada. İnsan duyğularından, yəni ki, xəbər vermir, belə deyək də. Elə, belə də, cüvizi bir mənada. Biri-birinə bir söz atan kimi, bu da bir musiqa ilə bir söz atır. Ki, hə, bayağı mən səni sevdim, nə bilim, sən niyə? O bir izad var idi, deyir, sevgilim, deyir, dağ üstündə, nə bilim, inək sağırdı. Sevgilim məni sevmirsə, inək mənə niyə baxırdı? Belə bir kimisə şehri var. Bu, belə bir variant musiqidir. Ona görə də belə şeylərdən, indi hərənin öz zövqü var. 4 milyon. Ancaq bu zövqü gərək formalaşdırasan, necə formalaşdırırsansa, vaxtməm, o cürdə gedir. Məsələn, deyirlər ki, elə insan var ki, musiqi təhsili almayıb, ancaq gözəl ifaçıdır, hətta özü yazır. Bəli, var, var, o da var. Deməli, musiqi nədir? Allah verən böyük bir vergidir. Onun musiqi savadı olsa da, onu çarıb oxuyacaq. Ələhbər Tağıyev, hüquq şünas idi. Onun neçə yüz dənə mahnıları var, bu saatda da elə bil onu böyük bir profesional musiqiçi yazıb. Ancaq həvəskar bəstəkarlar böyük sənətçi ola bilməz. Məsələn, Ələhbər Tağıyev deyək və yaxud Məmməd Bağır deyək musiqiya, əlbə, o Arif Məlikov ola bilməz, Fikrət Əmirov ola bilməz, Üzeyir bəy ola bilməz. Qara Qarayev ola bilməz. Onlar 3 dənə, 5 dənə mahnı yazar, Tofiq Quliyev ola bilməz. Cəmaatın gözündə sevilə bilərlər. Ancaq profesional musiqiçi kimi, klassik musiqiçi kimi onlar heç vaxt yadda qala bilməz. Ona görə hərəsinin öz yeri var. İndiki gənclər də elə işləməkdən də qaçırlar, çətinlikdən qaçırlar. Bu, üzr istəyirəm, bir söz var, papa-mama uşağı. Bunlar əziyyət çəkməyi istəmir. Ona görə də, onlar həməşə o bayağı musiqiyə meyl eləyirlər. Müəyyən lazımsız, lazım olmayan insan istər oğlan, istər qız yaranıbsa, Azərbaycanın vətəndaşıdırsa, o ilk növbədə öz vətəndaşlıq borcunu yetirməlidir. Vətəndaşlıq borcu da nədir? Hər bir kəsin üzərinə düşən nə çətinlik varsa, qismən də olsa onun öhdəsindən gəlməlidir. Ona görə, bu, bayağı muzika budur. İntas onu heç kim yığışdıra bilməz. Dinləyirlər. Televiziyada dedilər, senzura yoxdur. Şəxsən, yəni mənim əlimdə elə bir imkan olsa, mən senzura qoyaram. Çünki o bayağı muzikalar gənclərin, cavanların
tərbiyəsinə bilavasitə onlar sirayət edir. Mənfi təsir göstərir. Mənfi təsir göstərir. Bu hökmən belədir. İndi bir mənə qulaq asan gənclər var. Deyəcək, bu qoca kişi gör ağzına gələn danışır belə elə. Ancaq bu təbii ki, belədir. İndi o gənclərdən, bəlkə o bayağı muzika oxuyanlardan ola biləcək gələcəkdə bəlkə də böyük bir bəstəkar da ola bilər. Yəni o insan formalaşıb böyük bir bəstəkar ola bilər, ancaq bu şərtən, bu şərtən. Əgər o bugün gəncdirsə, 10-15-20 yaşı varsa, 25 yaşı varsa, o öz meylini həqiqətən də muzikaya artırsa, nə bilim, savad alsa, ali savad alsa, konservatoriya qədər, ola bilər ki, gələcəkdə... Hepsi yaxşıdan seçməyə bacaracaq. Seçməyə bacarırsa, ola bilər gələcəkdə o da böyük bir sənətkar olar. Bəli. Onları da yönləndirmək lazımdır. Hökmən. Hökmən. Ona görə güclü təbliğat lazımdır. Bəli. Güclü təbliğat eləmək. Bu müəyyən müğənnilər var bu saat, xanəndələr. Xanəndələr yox, müğənnilər. Xanəndə bambaşqadır. Müğənni bambaşqadır. Ona görə xanəndə olan kəs, xanəndənin geyimi də, kecmi də, vətənpərbərliyi də, ondan sonra böyüyə hörməti də, kiçicə, onlarda tam formalaşır. Deyirəm, Vaqif müəllim, bu müqayisəni qurban eləsə bir gənc kimi. Siz, bəli, dünya görüşlü bir musiqiçisiniz. Siz əlbəttə ki, dediyiniz hər sözün böyük bir qiyməti var. Ancaq mən istəyirəm ki, biz gənclərimizin fikirlərini öyrənək. Ondan sonra gənclərimizin fikirlərinə uyğun artıq siz öz məsləhətlərinizi, öz fikirlərinizi verəsiniz. Bax, qurban, Vaqif müəllim söylədi ki, haradasa xanəndə digər janrda oxuyan musiqiçilərdən hər şey ilə seçilir. Sən bu suala cavab verərsən, görək fərqi nədədir və sən bayağı musiqi, bayağı musiqini dinləyirsənmi və hansı əhvalda olanda bunu dinləyə bilərsən. Ancaq bütün bunlar işarə elədilər ki, fasiləmiz var, məni də çaşdırdılar. Çox qısa fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Çox sağ olun, təşəkkürlər. Deməli, bizim hər zaman söylürük ki, əziyyətimizi çəkən böyük bir burada yaradıcı qrupumuz var və onlar bizim burada gözəl görsənməyimiz üçün, yəni ki, verilişin gözəl getməyi üçün çox gözəl şərait yaradırlar. Həmin yaradıcı insanlardan mən operatorlarımızı qeyd eləmək istəyirəm. Niyə? Çünki bugün operatorlarımızdan birinin ad günüdür, Orxanın ad günüdür. Orxan, səni təbrik eləyirəm. Uğurların çox olsun. Doğrudan da hər biri o qədər işinə həvəslidirlər ki, baxanda insanın ürəyi açılır.
Təşəkkürlər, çox sağ olun. Mən fikirləşirəm ki, bugünə qədər bunu etməmişdik. Yəni, buna artıq bir az haqqımız var. Çünki 3 ildə artıq bizimlə bərabər əziyyət çəkirlər. Ona görə də bu xüsusi günləri haradasa fikirləşdik ki, kiçik vaxt ayırıb qeyd eləyək. Çünki, Orxan, yəqin sənin üçün bugün kokteyl hazırlayıb verirəm. Deyirəm, nə hədiyə eləyim? Bayaqdan onu fikirləşirəm. Bir gün əvvəl desəydin, nə isə bir böyük bir hədiyə eləmək olardı. Uşaqlar, ancaq bir musiqi və bir kokteyl bu onun üçün bəs edər. Belə, Qurban, səndə qalmışdıq, xanəndəlik təhsili alırsan və bu sahədə də görürəm uğurların da var. Sənin formalaşmağında bu xanəndəliyin nə kimi təsiri var? Mən əvvəla sizi salamlayıram, hər birinizi, ekran qarşısında oturanları salamlayıram. Mən Şəmkir rayon 7 illik uşaq musiqi məktəbini bitirmişəm. 2 il bundan qabaq. Bəli. 2012-də Xanşıxınsı qadına Muğam festivalı keçirildi. Getdim orada, lariyat oldum. Deyə, burada da fəxri fərman var. Çox gözəl. Bayağı mahnı da belə qalanda, bayağı mahnı elə-belə qulaq asıram. Bayağı mahnıya hələ ki keçmə, məsəl üçün, bu xanəndəliyin sənin formalaşmağında nə kimi təsir var? Ümumiyyətlə, kənardakı gənclərdən, məsəl üçün, özünü necə müqayisə eləyərdin? Fərqli. Bax, Vaqif müəllim söylədi ki, onların geyimi fərqli olur, onların xasiyyəti, onların xüsusiyyəti. Bütün bunları hiss eləyirsən özündə, yoxsa necə? Bəli, fərqlilik olur arada. Uşaqlar da, bilirsiniz nətər, onlar, nətər deyim, mənə qıraqdan bir qeyri-adi kimi baxırlar. Deyirlər, sən muğam oxuyansan, vafimdanı belə. Yəni, belə xəsiyyətinə, xüsusiyyətinə görə də yəqin ki, artıq ağır samballı indidən belə görsənir ki, yəni artıq sənin başqa bir həyat tərzin var, başqa bir aləmdəsən, hə? Bu cür münasibəti demək istəyirsən. Bəs yaxşı, bu xanəndəliyə həvəs sənin özündə yarandı, yoxsa kimsə məsəl üçün səni yönləndirdi? Yox, evdən valideynlərim, belə bil, bir gün televiziyada baxırdıq, atam deyir ki, bəlkə sənin də səsin var. Hə? Necə gözəl? Apardı məni Şəmkiran 7 illik uşaq musiqi məktəbinə qoydu. Dedi, hə, səsi var, oxuya bilər. Ümumiyyətlə, üzr istəyirəm, bu çox maraqlı bir məqam oldu. Var ailədə kimsə səs olan, muğam oxuyan və ya başqa... Babam oxuyubdur, babam xanəndə olub. Xanəndə olub. Babam Qurban, Qurban Vəliyev. Ola bilər, kədə tarif. Hə, babadan artıq keçmə bir şeydir, adım da elə Qurbandı. Bəli. Çox gözəl, hə. Getdin, ondan sonra. Neçə yaşın var idi, üzr istəyirəm? 10 yaşım. 10 yaşın. 10 yaşım, bəli. Elə bil, getdim, müəllim var, Müzəffər müəllim. Mənim müəllimim olub 5 illik. Budan ona salamlarımı yollayıram. Ma deyil ki, səsim var, oxuya bilərsə, məni bütün tədbirlərə çıxartdı. Çox sağ olsun, onun mənim üstümdə böyük əməyi var. Çox gözəl. İndi kiçik bizə bir canlı muğam ifa edə bilərsən, indi istəsək. Buyur. Baya Şiraz muğam oxuyum. Ürəyinizdən nə gəlirsə, bax bu dəqiqə bu ab havaya uyğun. Mən dedim, siz qəbul elədiniz. Artıq nə ifa etmək istəyirsiniz, bu sizin özünüzə qalır. Bir şey də deyim ki, məndə səs dəyişmə gedir. Ona görə çox oxumuram. Çox zildən oxumuram. Belə orta tempdə. Olsun, əgər indi oxumaq istəyirsənsə... Yox, oxuyum. Hə, buyur. Hər kəsin dətlidə sən tək gözəlim dilbər var. Xoş onun halına dünyada nə dərdi, nə sər var. Qorxuram, qorxuram naz ilə, çox baxma yaman göz çox duyur. Hər görən söyləyir, həsrətdən əcəb gözlər var. Əla, çox sağ ol. Elə bil ki, insan başqa bir aləmə gedirsən, düşürsən, damarından axan qanı hiss eləyirsən, bütün insanın tükləri də belə ayağa qalxır. Sizdə olur belə bir şey? Hə, olar. Bizə niyə görə?
Biz artıq elə bir musiqi ilə yatıb, musiqi ilə qalxırıq. Yəni musiqi bizim qeyd etdiyim kimi qanımıza işləyir. Yəni dayana bilmirik. Fasilə arası da, yəni ki musiqilər gedir. İndi kənardan bir də görürsüz ki, deyirlər ki, heç olmasa bir az sakit dayanın, bir az dincələk. Ancaq bizdə belə bir şey yoxdur. Elə bir ki, o olmalıdır. Çox sağ ol Qurban, çox əla. Günay xanım, siz fikirlərinizi söyləyərdiniz. Sizin mikrofon var, narahat olmayın. Gənclərin yaşam tərzinə, onların formalaşmasına musiqinin təsiri. Aha, mən bir gənc olaraq, əslində mən də 7 illik musiqi məktəbi bitirmişəm, öz işlədiyim musiqi məktəbini və onu qeyd etmək istərdim ki, Gənclər Fondu var. Hal-hazırda mən həmən layihəyə rəhbərlik edirəm, Musiqinin Sehri. Deməli, əvvəla sağ olsunlar ki, Gənclər Fondu bizim üçün belə bir şərait yaradır. Gənclər Fonduna öz fikirlərimizi, ideyalarımızı göndəririk, onlar dəstəkləyir. Və 5-i fevral isə həmən layihənin festivalı keçiriləcəkdir, Dram Teatrda böyük bir festival olacaq. Hal-hazırda gənclərin musiqiyə baxımlısı, misal üçün, mənim üçün alətlərdə ifa etmək, mənim layihəmdə də bu qeyd olunubdur, alətlərdə ifa etmək daha çox zövq verir mənə, nəinki oxumaq, ifa etmək. Və mən də layihəmdə bunu qeyd etmişəm ki, demək, oxumaq yox, sırf alətlərin önə çıxması. Çünki o qədər gözəl piyanodamı, tardamı, sazdamı, o qədər gözəl ifalarımız var ki, məncə o oxumaqla onları biz arxada qoyuruq. Ancaq bu dəqiqə, məsəl üçün, bir tarzan axtaranda biz onu tapa bilmirik. Yəni, onu çox çətinliklə tapırıq. Çünki tar ifaçıları artıq elə bir ki, gənclər uzaqlaşıblar. Ən çox, məsəl üçün, meyil edirlər gitaraya, meyil edirlər, məsəl üçün, başqa alət tar, yəni çox çətindir. Bəli, amma sırf ondan ötürü biz təqdimatlar keçirdik Gəncə şəhəri, Samux şəhəri və Şəmkirdə. Onları ictimaiyyətə tanıtmaqdır məqsədimiz. Və məncə də çox uğurlu alındı. Düşünürəm ki, tapdıq və festivalda da artıq biz də tanıyacaq onları. Var, istəsək tapmaq olar. Gitaraya gəldikdə isə gitarada da çox gözəl ifalarımız var. Gitarada da qulağa xoş gəlimli musiqilərimiz var. Sadəcə musiqini yaşatmaq lazımdır, yaşamaq lazımdır. Yaşayıb yaşatmaq lazımdır musiqini. Artıq kənardan gitara dil açıb. Yəni deyir ki, məni səsləndirin. Yerində də elədir də, bir də görürsünüz, yəni insan nədən danışır, o orada artıq öz işini görür, öz-özünə mi düşdü, yoxsa saldılar, gitara ilə hər şey qaydasındadır uşaqlar orada, sənin gitaran idi, hə, Abdullah, qaydasında olar, çünki bir az sonra ifa gələcək, hə, buyurun Günay xanım, üzr istəyirəm. Buyurun, bu qədər. Gedişatda da indi fikirlərimi bildirəcəm, amma hələ ki, bu qədər. Abdullah, sənlə davam eləyək. Sən də bir yol keçmişsən bu gəlmək üçün, gitarada ifa etmək üçün. Gitaradan başqa hansı musiqi alətində ifa eləyirsən? Gitaradan başqa bir musiqi alətində ifa eləyə bilmirəm. Bəs hansı musiqiləri dinləməyi sevirsən ən çox? Hansı musiqilər? Əsasən... Qulağa xoş gələn musiqiləri qulaq asıram, bayğı musiqilərdən yəni uzaqam. Bayğı musiqilər də bir dəqiqə cavanların, düzdə özüm də cavanım, əksəriyyəti qulaq asır. Bayğı musiqilər də söz yığınıdır. Yəni, qulaq asırsan, uzaq başı bir ay, iki ay maksimum gedə bilər, mahnı yadda qalacaq. Müəyyən bir müddətdən sonra həmin mahnı yaddan silinir, həmin ifacı da yadda qalmır. Yəni, bizim elə mahnılarımız var ki, neçə illərdir bu vaxta kimi hələ də qulaq asılır, dinlənilir. Həmin mahnıları cavanlarımız arasında qulaq asılanlar var. Digər böyüklərimiz də qulaq asır həmin mahnıları. Yəni, əsasən, necə deyim? Belə deyək də, mən başqa bir sual verim sənə. Mətləb söylədi ki, haradasa bizim bu bayağı mahnılar, bizim bəstəkar mahnılarımızı kölgədə qoyur dedin, yoxsa qoyar, qoyacaq? Hansı zamanda dedin? Hal-hazırda. Sən hansı fikirdəsən bəs? Bəlkə də haqlıdır mətləb. Çünki bir dəqiqə cavanlarımız daha çox bayağı musiqilərə üstünlük verirlər. Ancaq qulaq asıqlar elə tip mahnılardır. Sən düşünürsən ki, məsələn, bir gənc kimi kölgədə qoya bilsin?
Qoyar, qoyacaq. Belə davam etsə, bəli, qoyar. Niyə bəs biraz bundan əvvəl qeyd etdin ki, hardasa bir ay, iki ay onun ömrü olur? Həmin o hansı ki, çünki, insanın həmin zövqünü mahnı, körlayan musiqilər var. O mahnı yaddan çıxandan sonra da başqa bir bayağı musiqi gəlir. Ona görə deyim yəni ki... Artıq insanın zövqü körlanıb, yenisini gözləyir. Ancaq sonradan qayıdıb, yaxşısını dinləmək istəmir. Bəli. Amma yaxşı mahnını qulaq asdı, diqqətlə qulaq asdı da görür ki, aralarında böyük fərq var. Bax, görürsən, deyirsən ki, sonra qayıdıb yaxşı mahnıya qulaq asırıq. Həmin mahnılar gərək çox səsləndirilsin, bayğı musiqilərini daha çox səsləndirilsin ictimaiyyətdə. Bugün fikirləşirsiniz ki, az səsləndirirlər, yoxsa necə? Düşünürəm ki, televiziyalarımızda düzdür, çox səsləndirilir. Amma bizim gənclərimiz əsasən televiziyaya baxmırlar. Yəni, bütün gün internetdə, YouTube-da. Sevdikləri, istədikləri musiqi seçib, artıq seçimə uyğun qulaq asırlar. Çox sağ ol, Abdullah. Bəs, Vaqif mən, bax, bu gənclərə necə siz gənclərlə işləyirsiniz, münasibətdə olursunuz? Yəni, hansı çoxluq təşkil edir? Yəni, daha çox bu bayağı musiqiyə meyilli olan uşaqlar, yoxsa məsəl üçün bu xanəndəliyə, bu bəstəkar mahnılarına gəlirlər, müraciət edirlər. Bax, seçim necə olur? Yəqin ki, onların birinci musiqi zövqünü yoxlayarsınız ən azından. Bəli. Yəni, Tacirə xanım, belədir də, o nə qədər o bayağı musiqi ayaq tutub yerisə də, o finişə çata bilməz. Çünki onun kökü yoxdur. Adətən belə olur ki, o bayağı musiqiyə qulaq asan gənclər böyüyəndə onlar çox səhv etdiklərini başa düşürlər. Biz nəyə qulaq asmışıq? Bizim bu cür musiqimiz var, bizim bu cür klasikalarımız var. Çünki o gəncliyindir. O bayağı bir dənə samballı adam, vəzifəli adam, o cümlədən səviyyəli adam, vəzifəsinə nasıl olmayaraq. Səviyyəli adam bayağı musiqiyə qulaq asmaz. Bayağı musiqiyə qulaq asanların əksəriyyətinin o anlamı yoxdur. Deməzdim, səviyyəsizdir. İndi ola bilər, öz üçün onlar böyük bir kimdirlər. Ancaq bayağı musiqidə nə xalqa, nə millətə, nə aliyyə, heç kimə xeyir gələn orada elə bir söz yoxdur ki, sən o musiqidə nəsə götürüb, Nəyəsə tədbiq eləyəsən. Ola bilər, dinləyici çox olar, indi gənclər çoxdur, qulaq asırlar. Hamısı nə, o Facebookda, orada, burada yazışırlar, neynirlər. Bu belədir, təbii ki. Hər devrin, hər vaxtın, hər zamanın özünün bir populyar nəsə olan bir şey var. Bu təbii olmalıdır. Ancaq mən demirəm, bax, indi bu çavan oğlan, sağ olsun, Başiraz müqamını ifa elədi. Bunun müəllimin Müzəffərdir də. Müzəffərdir, gözəl xanəndədir, mənim dostumdur. Onun da müəllimi rəhmətli Hacı Baba Hüseynov olub Bakıda. Qabiliyyətli müəllimdir. Ona görə o ömrü boyu bayağı musiqiyə yer verə bilmir. Elə müəllimlər və yaxud elə mənim özümdə də dərs deyirəm, gəlir uşaqlar. İndi bir dörsən, onlar heç o bayağı musiqi haqqında mənim yanımda danışa bilməz. Yəni, mahnıdan söz danışa bilərlər, mahnıdan uzağı. Bu, müəyyən xanəndələr var da, indi xanəndə olub, indi xalq artistləri olub. Onların çoxları da bayağı musiqalarla başlayıblar. Bayağı musiqayla başlayanı bir dənəsi gəlib, nə əməkdar artist ola bilər, nə xalq artist ola bilər. Çünki bu xalqın artistidirsə, xalq buna qiymət verirsə, onun zəhmətinə, əməyinə qiymət verirsə, ona əməkdar artist verə bilməz. Onlar elə müəyyən devirdəndən sonra elə orada da balotada, bataqlıqda qalırlar. Müəyyən devirdən sonra da ümumiyyətlə onlar sənətdən də gedir. O bayağı musiqadan da gedir, gedirlər nə isə bir işlə məşğul olurlar. Əmbə kimlər ki, həqiqətən mahnılara, xalq mahnısına 100 dənə bayağı mahnı olsun. Bir dənə Qarabaş kəstəsinin yerini verə bilərmi? Əlbəttə yox. Bir dənə sarı gəlin. Musiqimizin yerini verə bilərmi? Xeyr. Bu, heç cür mümkün deyil. Çünki bunlar bu gənclərə çatmır. Mən onları da qınamıram, çünki gəncdirlər.
Olar o müəyyən. Yəni gənclikdən formalaşdırmaq lazımdır da, Vaqnəm. Çünki onu təbliğ eləmək lazımdır. Ailədə çox böyük lazımdır. Hə, deməli bu artıq yenə də ailədən başlayır. Ailədən başlayır. Bir də sizə deyim, səviyyədən başlayır. Mən bir şey deyim. Çoxdan olan bir işdir. Bir istemitçi var idi. Toya gəlirdi. Bir arı mahnısı var. Dolya Varavska deyirlər. Mən bu türmə həyatından bəhs edən mahnıdır. Gəlib bunu sifariş eləyirdi. Mən özüm dəhşətə gəlirdim ki, bu insan bunlarla mübarizə eləyir. Aha. Bu cinayətkarlarla. Gəlib bunu da mahnısını verir ki, bunu. Mən oxumamışam bunun nəcə mahnını. Yanımda uşaqlar zad olanda, əl çəkmirdi, deyirdim, mahnını oxu sən Allah, qoy, bizdən Aha. əl çəksin. İndi nə olar, bu kimdir? Söhbət vəzifədən getmir. Bunun səviyyəsindən gedir. Səviyyəli insan heç vaxt bayağı musiqiyə qulaq asmaz. Mən bunu belə bilirəm. Bu mənim fikrimdir, mənim düşüncəmdir. İndi bəlkə vallahi kimlərsə məni qınıyar, kimlərsə deyər, yox, belədir. Onların da özünün müəyyən zad növləri var. Bir neçə səviyyədə. Biri var biraz mahnıya bənzərdir. Biri var nəyəsə bən. Biri də var ki, heç vəbşi deyiləsidir, heç bir məna yoxdur. Bu bir üzeyir deyirlər, nə deyirlər. Ay, başına dönüm, bu, elə nə, hardan yazır, nəyə yazır, nə? Yalnız sözlərin xatirinə, sözlərin xatirinə. Orada qafiyələr uyğun gəlir, biraz xoşa gəlim qafiyələrdir. O da gəncləri cəlb eləyir. Cəlb eləyir, hə, dinləyici kütləsi Gəncləri cəlb eləyir, o da tamaşaçı kütləsi artır. Ba, bunun bir görə manası var. Bunun cadını 4 milyon insan izləyir Facebook-da. O gün bir yaxşı bir xanəndənin adını çəkdilər. Dedilər ki, bunun da mahnısını bilmirəm. 27 min dedilər, nə dedilər, izləyib. İndi deməli bunu 4 milyon izləyib deyin, bu səviyyəli mahnıdır. Bu ola bilməz. Bu heç cür mümkün deyil. Ola bilər. Kəmiyyət ola bilər, əmbə keyfiyyət yoxdur. Aha, ancaq dinləyiciləri var. Bəli, dinləyici kəmiyyət var. Əmbə keyfiyyət yoxdur. Əmbə biz ümumiyyətlə hər an, hər zaman nədən danışırıq? Keyfiyyətdən, onun üzə çıxmasından, onun xeyir verməsindən, xalqamı, devlətəmi, millətəmi, qonşuyamı, eləmi, obuyamı. Söhbət keyfiyyətdən gedir. Keyfiyyətsiz o qədər olsun ki, o məkimənə lazım. Böyük bir dənizdir. Xəzər dənizi götürə və yaxud. Bu Xəzər dənizindən bir kuruşka su içmək olarmı? Bir parça. Yandırar səni, içənməzsən. Əmbə məcburiyyət qarşısında qalsana ölməmə. Əmbə görürsünüz mü, hamı o saf suya qaçır. Saf. Bəli. Çünki onun keyfiyyəti var. O keyfiyyət olan yerdə, valla hər bir şey olacaq, o bayağı mahlar, zadlar da gələcək də ləvq olub getməlidir. Mən belə başa düşürəm. İndi festivallar qeyd edirlər. Gedirlər dünyanın bütün xarici ölkələrdə. Alim Qasımov, böyük bir sənətkar. Bəli. Bütün dünya meydan oxuyur. Klassik bir musiqidir muğam, klassik. Dünyada nə musiqi varsa, baxmayaraq millətindən, hansı ölkənin musiqisidir, 7 muğamımız var. O 7 muğam üstündədir, 7 muğamın şöbələri var. O şöbələrin birinə uyğun gəlməlidir. Yoxsa qeyri mümkündür ki, bu musiqa qeyri-adi nəsə bir janrda ola bilər. Bu heç cür mümkündür. Bu muğamlar da bizdədir. Bir rus bəstəkar olub, böyük bəstəkardır. Deyir ki, bizimkilər yazır minor, major. Bu iki janrda. Əmbə deyir, sizin böyüklüyünüz odur ki, minor, major və üstə gələk 7 lad, 7 muğam. İnanın, dünyada Azərbaycanın musiqisi qədər heç bir musiqi buna tağıla bilməz. Mən bunu belə məsuliyyətimlə deyirəm, subutla deyə bilərəm, faqla deyə bilərəm. Bizdə hansı janrda, nədə desən, orada musiqi var. Əlini xar atsan, dahi nizami, böyük duha, şeyx nizami, Allah ona rəhmət edir. İndiki şairlər, kim əlini xar atırsa görür, Nizami 859 il bundan qabaq onu yazıb. Bəli. Bütün dünya şairləridir. Bir gün bir Alman şairinə sual verirlər ki, siz ulduzları saya bilərsinizmi? Deyir ki, bəli, məsələn, Jack London, William Shakespeare, Rabindranath Tagore falan. Deyir, bəs siz niyə Nizaminin adını çəkmədiniz? Deyir, siz məndən günəşi soruşsaydınız, mən deyərdim, Nizaminin adını çəkərdim.
Nizami poeziyanın bu dünyanın 5. sivilizasyasıdır deyilene göre. Bu dünyanın 5. sivilizasyasının güneşidir. Ona 2. tay beraber yoxdur. Yani bunu muğama misal getirdim ki, hansı muzika, kim ne üstten ne yazırsa, bu 7 muğamın hadisəsində. Çok sağ olun Vakit Məlim, fasiləmiz var. Fasilədən sonra yine de devam edeceğim. Sevişəndə ikiliydi, ən saf billur tək idi. Düz il qarın köçüydi, indi günah nə səndədir, nə məndə. Sevişəndə ikiliydi, ən saf billur tək idi. Düz il qarın köçüydi, indi günah nə səndədir, nə məndə.
Təşəkkür eləyirəm. Çox sağ ol Qurban, gözəl ifan üçün. Abdullah, sən hazırlaşarsan, biraz sonra sənin də ifan gələcək. Başımız qarışıb söhbətə ifaları saxlamışıq. Belə, Vakman, bəs bax indi bəstəkar mahnılarını yeni aranjimanda artıq ifa eləyirlər. Buna necə baxırsınız bəs? Bilirsinizmi? Yəni müəyyən səviyyədə ola bilər. Elə aranjiman eləyirlər. Heç o mahnı nəslindən heç bir şey qalmır. Ondan sonra başqa bir mahnı yazdırıq o da. Yəni, hər bir şeyin özünün, o deyir, gözəlliyi ondur, doqquzu dondur. Belə bir məsəl var. Yəni, sən bunu o səviyyə qədər gözəlləşdir ki, bu öz gözəlliyini itirməsin. Hə də bu vaxtında oxunub, sevilib, bəli, artıq sevilibdir, oxunubdur, indi oxunur, vurub. Daha da gözəldir, yenə də yadda qalan odur. Onlar müəyyən bir cüzi, indi qabaq əvvəllər belə bu qədər sistem yox idi, kompüter, nə bilim, müəyyən falan. İndi qədər bir heç oxumayanı, səsi olmayanı, səsi oxuyan eləsinlər, deyirsən ki, oh, bu, heç bu, mən bunu bilə bilməzdim. Bəsək o kompüterinə nə deysən, onu ola bilər. Ola bilər, aranjiman da lazımdır, əmbə yaxşı səviyyədə. Ta hər müğənni onu öz istədiyi səviyyə çıxartmağı bu düzgündür. Lazımdır, olar, doğrudan da gözəl alınırsa, bunu aranjiman eləmək olar. Yoxsa sən ona əlavələr eləyəcəksən. Məsələn, Dahi Üzeyrin sənsiz romansı var, Sevgili Canın romansı var, bir çox romansı. Bunu nə aranjiman eləmək olar? Bunu sən aranjiman eləsən, o öz keyfiyyətini itirdi, romanslığından da çıxdı, oldu heç bir şey. Həbə müəyyən mahnılara, o vaxtı belə yüksək texnikalar olmuyor. Ona müəyyən aranjiman vermək olar, müəyyən işlər ola bilər. Əmbə daha onu təmiz dəyişdirmək, onun ladını dəyişdirmək, onun, nə bilim, o müəyyən orada muzikalar var yerdə. Mən ona şəxsən yaxşı baxmıram. Hədsiz dərəcədə. Cüzi əl gəzdirmək olar, biraz da gözəllik vermək olar. O, bəzi sözlər var, deyir, incə lətafət varsa da suda, çox işlə insana dərd verər o da. Sən bunu həddindən artıq eləyəndə, O, öz keyfiyyətini edirir. Biz bayaqdan, yəni keyfiyyətdən danışırıq. Nə olur olsun, onun keyfiyyəti öz yerində qalmalı. Mən yəni aranjiman var, belə qiymət verir. Çox sağ olun. Bax, Günay xanım, bugün sizə müraciət edən, məsəl üçün, hansı ki valideynlər öz evlatlarını gətirirlər musiqi ilə məşğul olmaq üçün. Əsasən, valideynlər evlatlarını yönləndirirlər, hansısa, məsəl üçün, musiqi alətinə deyək, hansısa bir, məsəl üçün, janra deyək, yoxsa seçimi uşaqlara qoyurlar? İki müxtəlifdə, yəni müxtəlif olurlar. Elə valideyn var ki, gətirir, deyir ki, yəni oxu. Onlar musiqi kollecinə verərsən, oxuyarsan və yaxud da sadəcə musiqi biliyin artırılsın, musiqi biliyin olsun. Və elə uşaqlar da olur ki, ananı gətirir ki, yox, mən musiqi məktəbinə getməliyəm. Yəni, düşünürəm ki, uşağın həvəsi olsa daha yaxşıdır. Onda daha da aktiv olur, daha da tez qabiliyyətli olur. Yox, mən bunu sizə bu mənada sualı verdim ki, seçimi əsasən valideynlər edirlər, yoxsa, məsəl üçün, evlatlarına qoyurlar. Bax, bu dəqiqə belə deyək də, əsasən musiqi ilə məşğul olan insanların bir fikri olur. Yəni, valideynlər görür ki, bunlar məktəbdə axsıyırlar, yəni biraz geri qalırlar, deyirlər, ən azından hansısa bir musiqi alətində məşğul olsun, gələcəkdə heç olmasa bir sənəti olsun yanında və məcbur şəkildə ola bilsin, belə bir şey ola bilər. Ən əsası odur ki, onun duyumu olmalıdır bu. Təbii ki, duyum olmadıqdan sonra heç kəs, heç bir musiqi alətində, heç kəs musiqiçi ola bilməz. Sadəcə bu uşağın başqa bir musiqi alətinə marağı var. Belə götürək də, tara marağı var. Valideyn deyir, yox, sən tarada nə edəcəksən? Yaxşısı budur ki, bu dəqiqə toylarda hansı musiqi alətindən daha çox istifadə olunur, ora yönləndir. Duyum varsa, bu, bunda da ifa etməyə bacaracaq. Məsələn, bizim uşaqların bu dəqiqə yerlərini dəyişək, hər kəs bir-birini əvəz eləyib musiqi alətlərində ifa edəcəklər. Yəni, aminə desək, dur oxu, amin oxuyasıd da, belə götürəndə. Yox, oxutmaq fikrim yoxdur amin səni. Yox, musiqi alətində söylədim ki, danışanda zəhmət olmasa mikrofona, dedim musiqi alətində bir-birinizi əvəz eləyə bilərsiniz. Bu dəqiqə saksafonu deyəcəm, götürün, görüm, ifa eləməyə bacarsınız. Saksafonu çıxmaq şərti idi, elə mətləb? Saksafonda ifa etməyə bacarmısınız, elə? Yoxlamışsınız heç?
sualın birini koydum keçtim o birisine. Bilsen niye göre? O saksafonda belki de ifa etmeye bacararsınız. Ancak o saksafonu ki mətləb qucaqlayıb, qoynunda elə əzizləyib saxlayır, çətin sizə verər. Sualıma cavab verində, yəni heç olmasa ifa mətləbə niyə versən? Namik deyirəm ki, siz saksafonu götürüb sonra deyərsən, sonra mətləb fikrini bildirər. Məsəl üçün ifa edə bilərsiniz. Tacığım, yəni belə bir iki dəfə yoxlamışıq, yəni gərək. Yəni əgər o işlə məşğul olasansa, yəni məşq eləməlisən, yoxsa alınar, alınmaz da məsələn. Məşq eləsən, bəli, hər birisində alınar. Ha, çox gözəl. Bax, mən Günay xanıma sual verdim ki, bugünkü vaxtdan ki, hansı ki valideynlər uşaqlarını yönləndirirlər ki, sənətdir. Yəni mən belə düşünürəm ki, bunu bir sənət kimi yox, hər bir insanın musiqi duyumu olmalıdır. Yəni ən azından belə deyək də, sənin zövqünü oxşuyur. Sizdə seçim necə olub? Yəni ki, valideynlərinizin israrı ilə bu musiqi alətlərini seçmisiniz. Ancaq mən sizə güvənirəm ki, siz həmişə tam səmimi danışdınız. Ancaq bizdə bir səmimi danışan var idi. Rəşiddir, artıq səmimiyyət itib. Bir də Namikin qardaşı Natiq hərbi xidmətdədir. Buradan da bütün elə Natiqin simasında hərbiçilərimizə salam göndəririk. Vətənin keşiyində durur. Həmişə möhkəm olun. Yəni ki, elə sizə görə də biz burada belə sərbəst dayanmışıq. Natiq də çox səmimi idi, yəni olanı deyirdi. Seçim necə olub? Belə seçim məndə evdə yəni piano olub, atam özü musiqiçi olduğuna görə. Mən yəni marağım var idi, oturdum piyanonun qarşısında. Gözünü açıb yəni onu görmüşəm. Hətta yəni musiqi məktəbə getməmişdən əvvəl belə ifa etməyi bacarırdım. Ondan sonra da marağım oldu və getdim. Bu günə şükür indi gəldik. Bu vəziyyətə çatmışıq. Mətləbə hər kəs deyir ki, çox gözəl səsi var, yəni ki, belə. Ancaq mətləb ən çox, yəni üstünlük verir saksafona ötür, mikrofonu zəhmət olmasa. Sizdə necə olub bu seçim? Taca xanım, mən də elə özüm seçmişəm, yəni həvəsim olub. Anam məni ilk dəfə belə apardı musiqi məktəbinə. Orada elə fortepiano ilə başladım, ondan sonra yəni öz seçim olub. Bəs bax, indi heç sənə bu ətrafdakı yaxın insanların deyirlərmi ki, gözəl səsin var, məsələn də saksafon deyil. Saksafonu kənara qoy, oxumağın arxasını. Hə, deyirlər. Çox deyirlər. Təsir göstərirlər, hə? Bəli, təsir göstərirlər. Ancaq mən nəsə inanıram özümə ki, gələcəkdə yəni bunu saksafonu daha yaxşı inkişaf elətdirəcəyim. Oxumağım, sadəcə oxumağım bir az bunu o qədər də yaxşı, güclü bacarmadığım üçün oxumağım biraz bundan yaxşıdır. Ona görə oxumağımı bəyənirlər. Ancaq mən istəyərdim ki, saksafonda daha çox məni seçsinlər. Çünki oxuyan, belə deyim də, oxuyan da çoxdur. Yəni düzdür, hər bir sənətin güclü ifaçısı çox deyil. Çoxdur. Ancaq bu saksafon oynatı belə deyim də, Gəncədə də, yəni bir nəfər, iki nəfər də belə var, yəni yox dərəcəsində də belə deyərdim. Mən istəyərdim bu aləti inkişaf elətdirəm, gözəl səviyyədə. Oxumağımı davam elətdirəcəyim, yəni bu demək deyil ki, yəni saksafonu güclü ifadə edəndən sonra oxumaqdan yan keçəcəyim, yox, oxumağı da davam elətdirəcəyim, saksafonu da. Saksafonu daha çox üstünlük vermək istəyirəm. Aha, sən özün ifa etməyə başlamışsan, hə? Özün öyrənmişsən? Yoxsa bəli, Taci xanım, mənim kiminsə yanında məsəl üçün olmuşsan? İlk nəfəs alətim başqa bir alət olur, trompet, truba deyətə, biz belə deyirik. Onu öyrənmişəm, 5 ili onu bitirmişəm musiqi məktəbində. Bunu nə tər oldu, özüm də bilmədi, necə oldu ki, sosial şəbəkələrdə izlədim, kompüterdə, YouTube portalında izlədim ki, saksafon ifadı, nəsə qəlbimə yatdı da, belə deyim, bu alət. Yəni, bunu bax, davam etmək üçün, yəni inkişaf etdirmək üçün yəqin ki, artıq araşdırmalar da eləyirsən ki, təhsil alasan da, kiminsə yanında daha profesional olmaq üçün. Əlbəttə ki, mən bunun təhsilini görmək istəyirəm. Çünki nəfəs alətləri bir az, yəni hər bir alətinin çətini var. Bunun da bir özünün məxsus çətini var. Çünki bu həm nəfəslə idarə olunur, həm beyinlə fikirləşirsən, həm də barmaqlar. Yəni, bu insan burada sağlamlığı da önəmlidir. Yəni, bunu düzgün şəkildə istifadə etməyə bacarmaq lazımdır. Gəncədə var mənim nəfəs alətlərim, sadəcə olaraq bunun peşəkarı necə deyimi, yəni
sırf bu ixtisas üzrə, saksafon ixtisası üzrə təhsil almaq istəyirəm. İnşallah gələcəkdə olar. İnkişaf etdirmək üçün ki, gələcəkdə də sən artıq gənclərə, məsəl üçün, təbliğ eləyəsən, yəni onları da həvəs yaradasan və onlara da öyrədəsən. Qalı ki, bayaq uşaqlar dedi ki, yəni bizdə, Namik dedi ki, hər kəs də alınar, hər kəs örgənə bilər. Yəni, ifa etmək necə deyim, səs çıxara bilər alətdən. Ancaq onu çatdırmaq tamaşacıya, onu hər adam edə bilməz, mən belə fikirləşirəm. Əla, çox gözəl. Namiki biz məcbur edəcək ki, mikrofonu götürmə, Namik sözünü deyib elə. Yəni ki, Namik bir ifa orada məşq eləsin, çalışsın, öyrənsin, burada etsin. Dedin, axı bacararam. Amin, səndə necə olub bəs? Özün seçmisən. Hə, sən ancaq özün seçmisən. Bir dəfə deymisən, axı, vedrələri, vannaları yığardın. Onlarda artıq ifa edərdin? Əvvəlcə Qarmana getmişdim. Qarmanı ifa edirdim. Qarmana necə getmişdim? Məsəl üçün, evdən demişlər Qarmana get, yoxsa belə hələsin? Yox, Qarmana öz seçimim olmadı. Belə də atam demişdi, Qarmanı seçdim, 5 il getdim Qarmana, amma Qarmanı ifa edirdə Qarmanı qoydum qırağa, xəlbətcə gəlb udanik ifa edirdim evdə. Amma atam üçün xəbər yox idi. Sonradan atam sağ olsun bildi, dedi, həvəsin nədirsə onun arxasınıza düş. Mən də bunun arxasında düşdüm. Artıq valideynlər sənə dəstək göstərib. Rəşid, heç sənə atan deyirmi ki, ay bala, o gitaranı yerə qoy, əlinə bir saz götür. Təcrə xanım, mən piyano üzrə bitirmişəm. Yəni, mənə hər kəs deyir ki, gitaranı at, piyanonun arxasında gedir. Amma mənim həvəsim, yəni, gitarı olduğu üçün gitaranın arxasında getmək fikrindəyəm. O ki, qaldım mətləbin fikrinə münasibət bildirmək istəyirdim. Mən mətləbdən razı deyiləm, nə barədə. Yəni, musiqi istedadı olan hər bir insan, istər saksafon olmur, istər truba olsun, hər şeydə ifa eləyə bilər və onu çatdıra da bilər. Sadəcə olaraq, istedadsız insana o şamil olunur ki, nə qədər məşq edəsən də, yəni bir o qədər də yaxşı çatdıra bilməyəcəksin. Mən üzr istəyirəm, mətləb etirazını bildirməm. Deyir, yalancını mənzilinə qədər qovarlar. Sən narahat olma, saksafon burada, biz burada məşq eləmək üçün gözəl bir şəraitimiz də var. Yəni ki, məşq eləyəcəklər, yəni mən çox istəyərdim, bilsən niyə görə? Yəni ki, mən görmüşəm sizi keçib hər biriniz başqa-başqa da əvəz edirsiniz bir-birinizi və ifa eləyirsiniz burada görsənən musiqi alətlərində. Mən inanıram ki, bacararsınız. Mətləb deyir ki, çətindir. Siz də dediniz ki, edə bilərik. Ən əsas sən, qoy öyrənsinlər, nəyi pisti qoy öyrənsinlər, bir ifa eləsinlər, görək onlardan həm beyinləri, həm barmaqları, həm də nəfəsləri işləyəcəkmi? Taca xanım, mənim dediyim fikir burada heç birinə aidiyyatı yoxdur, nə mənədə. Yəni, burada bizim uşaqlar örgənə bilərlər. Yəni, bunların istedadlarına bələdəm hamınız. Mən özüm də görürəm, özləri də bilirlər. Örgənə bilərlər, yəni hər biri. Sadəcə olaraq, mən bütün insanlara bunu şamil edim ki... Hə, bütün insanlara, ancaq mən uşaqlardan danışıram. Sən niyə kənara çıxmısan? Özümdən danışmadım ki, kənara çıxsam elə özümdən danışardım ki, mən ifa etməyə bacarardım. Namiqin fikrinə, mən sözünə fikir bildirdim ki, dedi, hər kəs bacarar, yəni ifa elətməyə, yəni belə. Ona mən fikir bildirdim. Bəyək, yəni o mənada dedim ki, hər kəs bacara bilər, ifa eləyə bilər. Yəni mən bunu peşəkar sayədə demədim. Həvəskər. Bəli, həvəskər, yəni hamı ifa eləyə bilər. Hər bir insanın suluğu varsa, duyma qabiliyyəti yaxşıdırsa, ifa eləyə bilərsə, siz onu peşəkar çatdırmaq, yəni mətləb onu tamamladı, belə deyək. Mənim fikrimi tamamladı. Peşəkar çatdırmaq başqadır. O heç. Bəli, praktika lazımdır, məşq lazımdır. İnşallah, yəni ki, həvəskər kimi burada bir şeylər hazırlayaraq. Ümumiyyətlə, musiqi alətlərində də belə dəyişik, bir gün bir ifa hazırlayaraq. Burada nə var ki? Olurlar. Çox maraqlı olar. Bəli, bəli. Mən də birinizə əvəz eləyərəm, daha keçib oxuyaram. Bu daha maraqlı olar. Boş dayanmaram burada, yəni ifa gedən vaxtı. Uşaqlar, çox sağ olun. Günay xanım, yəni sualı sizə ünvanlayırdım. Bizim musiqiçilərin də haradasa fikrini aldım. Belə götürəndə, Abdullah da bu belə bir şeylə qarşılaşıb. Yəni ki, sənə icazə vermir, imkan verməyiblər, hə? Abdullahın da fikrini alaq, sonra siz valideynlərin münasibətini deyərsiniz. Uşaq vaxtı mamam tara məni yönətmək istəyirdi. Məndə həvəs ancaq gitar olmuşdu, elə o vaxtdan. İndi müəyyən bir vaxt keçdi, universitetə qəbul oldum, ondan sonra gitaraya başladım. Ancaq tara getmədin? Tara yox, tara getməmişim. Amma evdə belə musiqi alətindən piyanomuz da var. Bacım piyano məktəbin qıtarıb 7 illik.
piyano ola deyirdilər ki, heç olmasa evdə alət var, məşğul olub piyano, ama ona da məşğul olmadım. Ona da yaxın getmirdim. Yox, həvəsəm də gitaraya olub. Bir de skripkaya marağım var biraz. Aha, ifa eləməyə bacarırsan, yox, yoxsa bacarmam, necə? Yox, bacarmamı istərdim. Ancaq istəsən, öyrənə bilərsən də, gitaranda özün öyrənmisən, yoxsa necə? Kursa getmişim. Gəncədə 3 ay kursa getdim, orada öyrəndim. Sonra yavaş yavaş öz üzərimdə işlədim, indi bacardığımı edirəm. Aha, bəs ona qədər heç ifa eləmişdin, səsini yoxlamışdın ki, məsələn, sənin səsin də var? Səsimi evdə, bəli, arada bir yoxluyurdum, düzdə özüm üçün oxuyurdum. Evdə valideynlərim deyirdi ki, bəs səsim var, mən çox da fikir vermirdim, yəni, deyirdim, yalanını deyirlər, yəni zarafat edirlər mənim biraz bəlkə də həvəsləndirmək üçün. Amma sonradan, yəni gitaraya başladım, gitaraya başladıqdan sonra da oxumağa başladım, gördüm ki, nəsə biraz bir şey var. Çox gözəl, bax, nədir musiqi sənin üçün? Yəni ki, israrla bunu istəmirsən də, yəni ki, ancaq hər musiqi yox, məsəl üçün tara getməmişsən, piyaninaya yaxın getməmişsən, sırf gitaraya həvəsin olub və indi də özün üçün həvəskar ifa eləyirsən, hə? Bəli. Bax, nədir musiqi sənin üçün? Bax, gələcəkdə bu həvəskarlığı, bir peşəkarlığa çevirmək istəyirsən, bunun üçün nələrsə etmək İstərdim, üçün, yəni ki, yenə də, belə deyə də, cəhd göstərirsən, İstərdim gələcəkdə gitar özü daha da peşəkar olum. Azərbaycanda Çingiz Mustafayevdir, yəni peşəkar gitarist. Düzdür, o da indi, o nə qədər peşəkar olsa da gedib İspaniyada dərs almaq istəyir gitarı dərsi. Mən hələ ki, istərdim ki, Çingiz Mustafayevdən dərs alım gitarı dərsi. Səsimə görə də vokal dərsi istərdim, yəni səsim üzərində biraz da işləyim. Aha, bəs müraciət edirsən, yoxsa necə? Müraciət hələ ki, etməmişim, yox. Hə, yerində addımla, sən uşaqlıqdan gitaraya həvəsin olub, yəni universitetə qəbul olduqdan sonra artıq başlamışsan ifa eləməyə, universiteti bitiribsən, yoxsa hələ oxuyursan? Yox, üçüncü kursdan. Üçüncü kursdasan, məsələn, bitirdikdən sonra, ailə qurduqdan sonra da artıq gedərsən, yəni ki, müraciət eləyərsən dərs almaq üçün. Yəni, hər şeyin zamanı var, zamanında, yəni ki, gəncsən, bu dəqiqə çılğın vaxtında istifadə elə, həvəs olduqdan sonra insan hər bir şeyə çata bilər. Hə, söhbət musiqidən gedəndə, burada babşı ümumiyyətlə yerində addımlamaq yəqin ki, olmaz. Görürəm, tələsizsiniz, fasiləyə keçmək istəyirsiniz. Çox qısa fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Bizim qonağımız Abdulladan gözəl bir ifa gələcək. Deyirəm, gəlin birgə onu dinləyək. Buyur, Abdulla. Saçın ucun hörməzlər, gülü solu dərməzlər, sar gəlin. Bu sevda nə sevdadır, səni mənə verməzlər, benim aman aman. Sevda nə sevdadır
sevmem nazlı yarımın üstünü. Deyinim aman aman, deyinim aman aman, sar gelin. Ne olar bir gün görem nazlı yarımın üstünü. Günay xanım, davam eləyək. Yenə də sizin cavab verəcəyiniz sualı Abdullaya da verdim. Dedim, onun da fikirlərini alaq. Bugün seçim ən çox kimin öhdəsinə qoyulur? Uşaqların yoxsa valideynlər? Mənim fikrimcə valideynlərin, mənim də marağım skripka olub olacaq vaxtı. Sadəcə mən piyanoya getmişəm, musiqi kollecinə də piyanoya daxil olmuşam, yəni piyanoda ifa etmişəm. Hal-hazırda da o üzrə işləyirəm. Yəni çox vaxt uşaqlar bəlkə də düz yönlənmirlərmi, düzgün seçim etmədiklərinə görə valideyn onları yönləndirirlər, belə deyərdim. Məncə də o yaxşı bir şeydir. Artıq valideyn yetkin bir insandır və uşağının gələcəyini bilir və bilir ki, o uşaq nəyə nail ola bilər, nə edə bilər. Və fikrimcə, daha çox üstünlük valideynlərdədir, valideynlər seçim edirlər. Yəni, düşünürsünüz ki, bu çox düzgün bir seçimdir ki, yəni uşaqların da deyil, valideynlərin ixtiyarına buraxılır ki, yəni valideynlər seçimi özləri etsinlər. Uşaq bəzən elə bir şey gedib seçir ki, ailəyə mi uyğun olmur və yaxud da o uşaq bilirmi, kilmi, onunla məşğul olur, daha sonra atır. Amma valideyn artıq öz uşağını tanıyır, bilir o necə biridir və seçimini də, təklifini də edir ki, bala, gəl bunu et, olmaz, yenə də sən öz istədiyini edərsən, belə deyək. Məncə, valideynlər daha çox özlərinə öhdəlik götürürlər bu barədə. Və bunu siz yaxşı qarşılayırsınız ki, belə də olmalıdır. Olmalı deyil, amma belədir və bunu da qəbullanıram. Qəbul eləyirsiniz. Vaqt məhəm, siz necə düşünürsünüz bəs? Bax, valideynlər israrla, məsələn, belə deyək də, çörək bundadır, gəlin razılaşaq. Nazirə xanım, bəzən əksinə də olur. Aha, düzdür. Valideyn, o bəlkə qeyd etdiniz ki, indi hamı qarmon çalır, sintezator çalır, toya gedir və belə. Get sən də filan kəsin qonşunun evladı, bax, toya gedir, pul qazanır, sən də get. Uşağın buna həvəsi yoxdur. Ümumiyyətlə, alətlərin pisi yoxdur. Bəli. Pis ifaçı var. Bütün alətlər hamısı bir-birindən gözəldir. Hərəsinin öz gözəlliyi var, öz funksiyası var. İndi nağara aləti deyirik. O da nəkdir? Yəni, ümumiyyətlə, zərb aləti. Qoşa nağara, nağara, qabal. Buna bir qeyri-adi, elə belə bir cüzi bir alət kimi baxırlar. Əmbə bütün ritim ansamblında canı, orkestrində canı həmən o ritimdədir. Dünyanın canı ritimdədir. Bütün dünyanın canı ritimdədir. Ona görə, gərək instrumentin, alətin hansınasa pis olduğunu deməyək. Hərəsinin öz gözəlliyi var, hərəsinin öz yeri var. Bəzən olur, bəli, valideyn, mən də ümumiyyətlə, bir neçə faiz desək, bir 70 faiz valideynlərin öhdəliyinə verərdim. Çünki uşaqdır. Bir dostu bir şey çalır, bir şey ifa eləyir, bu deyə, gəl sən də bunu çal. Amma valideyn görür ki, o uşaq, məsələn, onda onu yarıtmayacaq. Yəni, hər ikisi məsləhəti eyni olsa, gəlsə, yəni, inatla demək olmaz, sən yox, get bu instrumentdə ifa elə gedin. Əgər uşağın həvəsi yoxdursa, o yarım çıx qalacaq. Və yaxud uşaq özü seçibsə, valideyn bilir ki, bu axıra çatdırmayacaq. Bunlar da var. Hər ikisinin məsləhətindən olsa, ümumi razılığa gələndə, həm valideyn razı qalandı, həm də uşaq, onda nəsə gözəl alınır.
Yəni mənim fikrimcə belə olmalıdır. Bəli, çox gözəl fikir söylədi. Sadəcə mən bu fikirdə də üstündə dayanmaq istəyirəm ki, yaxşı, bəs niyə görə bu gün valideynlər məsəl üçün demirlər ki, tarda ifa eləyin, kamançada ifa eləyin. Niyə elə məhz məsələn sintezatordur, ondan sonra qarmondur. Bu ifalarda, yəni ifaçıları tapmaq çoxdur. Bəli. Ancaq bu qazanc yoludur. Sakit get, qazan. Yəni bu sənətin indi mən neçə illərdir bu sənətdəyəm. Bu sənət deyil, bu dövlətdir. Dövlətdir bu. Yəni gəlir əldə eləyirsən. Təbii. Təbii ki, bu böyük müğənnilərimiz də var, xanəndələrimiz də var, kimlər var, kimlər. Hamısı yəni dünyanın həll eləyən belə deyək də, elə açığın deyək. Pul hər bir şeyi həll eləyir. Pulla düzdür, o deyil, pul nəyə tökərsən yeməz. Həm də insan ondan ötəri canını verir, qəş eləyir, gecə gündüz pul yığım. Xəstələr var da. Bəli. O da bir şeydir. İnsan ki, gündəlik öz tələbatını ödəyir. Eldə, obada, mən elə gəlir ki, bu bəs eləyər. Həddindən artıq onu da həvəs olmaq, bu da bir xəstəlikdir. Var, elələri çoxdur, alə çoxdur. Məsələn, tar aləti. Gözəl bir alətdir. Tar alətinin qədri, qiyməti yoxdur. Bəli. Dünya səviyyəli alətdir, tar. Kəmənçə özü, gözəl musiqi. İndi təzə bir universitetdə haradasa müəllim var, bir neçə növ kəmənçə düzəldib. Onlardan istifadə eləmək üçün, yəni təhmilləşdirirlər. Yəni, hər bir şey inkişaf eləyir, bunu etmək lazımdır. Tarın özü gözəl, bizim yəni ümumiyyətlə. Adicə balaban. Bəli. Elə gözəl onda səs var, insana, qəlbinə, ürəyinə yatan. İnanın, bəlkə o balabanın müşahidətinlə bir infarktı müalicə eləmək olar. Bu təbii də belə var. Bu bir Həsən ağa var, Salyanlı, mahir. Bəli. Ansamblı. İnanın, o, nə bilim, duhadır da. Bütün o alətlərin, Nəlbəkidə hətta musiqi çalır, Qoşan ağarada muğamat çalır. Çünki başdan ayağa talantdır. Adam buna qulaq asanda doğrudan da dincəlir, rahatlaşır. Elə bil ki, böyük bir yüksək dağ var idi bunun üstündə, bunu götürdülər. Ona görə alətlərin hamısı bir-birindən gözəldir. Ancaq bu alətləri seçimdə həm valideyn, həm də uşağın yəni bircə bir yerdə vəhdət təşkil eləməlidir. Vəhdət təşkil eləməlidir. Onda gözəl alınır. Mən bunu şəxsən belə bilirəm, məsləhətlər də eləmişəm, elə də olub görmüşəm ki, doğrudan da gözəl alınır. Bir də bir şey deyim, Tahirə xanım. İndiki devirdə təhqir yox, tənqid mütləq lazımdır. Bu tənqidi ümumiyyətlə yığışdırıblar. Kirpi jurnalı var idi, Mozala jurnalı var idi. Birinin adı bir qazetdə çıxanda gecə gündüz yatanmırdı. Mənim azadım qazetidir. Ay, şimdi nə qazet, nə filan. Belə danışırlar, deyirlər, heç vecin alan yox. Tənqid mütləq lazımdır. Həyatın güzgüsü tənqiddir. Hər bir səviyyədə, istər musiqi səviyyəsində, istər başqa sahələrdə, işlər başqa sahələrdə, tənqid lazımdır. Tənqid deyəndə səhvini deyirəm də. Yoxsa hamı səhv eləyə gedir, heç kim də ona fikir vermir. Elə-elə də səhv alınır. İndi bayağı musiqadan danışırıq. Bu səhv eləyə gedir də. Bunun nəsə bir axır olmalıdırmı? O gəlib axırına çatana qədər, nə qədər gənc öz fikrində daşınır. İnanın, o bayağı musiqalara qoşulub, çox pis-pis vərdişləri də eləyirlər. O vərdişlərə də qoşulurlar. Heç vaxtı, bəyək qeyd etdiyim kimi, muğama, mən indi muğama xanəndə müəlliməyəm deyim, demirəm ki, muğam. Yəni, bu belədir. Muğam balet eləyən, buna nə biləm, azar keçdi eləyən, İnsanlar hər bir şey onda tamamdır. Bəli, janrdan asılı olmayaraq hər bir insan... Qeyrət də, namus da, bəli, dostluq da, qardaşlıq da, hər bir şey. Çünki onun kökü var, sambalı var. Sambal olmasa hava şeydir, o əmələ gələn şeydir. Bax, mən ona görə deyirəm, xanım çox düzgün qeyd elədi ki, bəli, valideyn nə qədər olmasa uşaqdan çox bilir. Həm bə uşağın da fikrini nəzər almaq lazımdır ki,
Yəni bu vəhdət təşkil edir. Yəni istedad hansı tərəfə yönlənirsə, bəli, ən azından bəli, yəni ki ümumi razılığa gəlmək lazımdır. O ki deyirsən indi hamı qarmon çalırsın da, nədən ötəri? O gedir 5 manat, 3 manat pul qazanır. Amma bəlkəm o uşaq gələcəkdə heç onu valideyn meylləndirir. O oxsa gələcəyin böyük bir alimi olar, gələcəyin böyük bir kəşf eləyən nəsə bir insan ola bilər. Biz ondan daha çox xeyir görə bilərik. Mən ki, indi bu gedib elə qarmon çalacaq, sintezator çalacaq, toyda 5 manat, 3 manat pul olacaq. Ay, sağ olun. Bax, bunu fikirləşən. Ancaq neçə illər bundan əvvələ qayıtsaq, yəni ki, varlı, kasıb fərqi yoxdur. Bütün ailələrdə olan uşaqları yönləndirirdilər musiqiyə. Bəli, hamısı. Hər kəs bacarırdı. İndi artıq o duyumu olanlar davam etdirirdi. Olmayanlar da adi bir o 4 il, 5 il, 7 il gedirdilər. Ən azından insanın formalaşması üçün, zövqünün formalaşması üçün bu çox müsbət təsir göstərirdi. Ancaq bugün bunu bir sənət kimi, yəni oxumadın, təhsil almadın, ən azından get bir sənətin olsun kimi, yəni ki istifadə olunur. Ancaq belə götürəndə bir həkim gəlsin burada otursun, danışsın və arada qalxsın bir musiqi alətində ifa etsin. O həkimin, məsəl üçün, gördüyü işlər deyil, bir o ifa etdiyi musiqi ilə artıq hər kəsin yadında qalacaq. Yadında qalacaq, elədir. Ki, bu insanın zövqü, bu insanın düşüncəsi, görün necə fərqlidir ki, yəni düşüncələrindən danışdı, məsləhətlərini verdi, ancaq duyğusuna qapıldı, qalxdı, gözəl bir ifa etdi. Bəli, var, elə də var, çox gözəl olur. Mən bir şey əlavə eləyim, ümumiyyətlə bu gənclərin musiqiyə meyil etməsi çox gözəl haldır, müsbət haldır. Musiqiyə gedən uşaqların həm duyumu yüksək olur, həm də yeri gələndə olar, pis vərdişlərdən uzaq olur. Boş vaxtı olanda gəlir, bir saat, iki saat piyano çalır, skripka çalır, tar çalır, kəmənçə çalır, qarmon çalır, elə ümumiyyətlə şərt odur ki, bu qazanç dalınca getsin. Ancaq onu bilməyi özü böyük bir varlıqdır ki, bu uşaq bunu bacarır. Bəli. Görürsən, yığılırsan böyük bir məclisə, bir dörsən deyirlər ki, bir filan siz deyən kim, bir həkim, gözəl tar çalır, həkim. Bir tar tapın, tar çalır, bunu həkimlik yaddan çıxır. Bəli. Bu bir gözəl tarizən kimi hamının qəlbində, ürəyində qalır. Yəni, musiqinin heç bir ziyanı yoxdur ki, insanın inkişafında, gələcəyində ona pis təsir eləsin. Yalnız müsbət təsir ola bilər. Çox sağ olun, Vakit müəllim. Deyirəm ki, elə musiqidən danışmışkən, uşaqlarımız yəqin ki, gözəl bir ifa edəcəklər. Ancaq mən Ağçiçəyimi təqdim edim ondan sonra. Ağçiçəyim Gül Salonuna təşəkkür edirik ki, hər gün bizim üçün gözəl çiçəklər gətirirlər. Siz də gözəl çiçəklər, təzə tər çiçəklər istəyirsinizsə, Gəncə şəhər Şeyx Badin 35-də yerləşən Ağçiçəyim Gül Salonuna müraciət edə bilərsiniz. Yox, getmək istəmirsinizsə, sifariş etmək istəyirsinizsə, onda bu telefon nömrələri ilə əlaqə saxlaya bilərsiniz. 022-256-46-56, 055-555-16-00, 055-585-16-00. Yaptın ay kız ateşe beslemektir ayın peşe atacaktın beni sevdin söyle bez ne için doldur eşkin şerbetini ver için söyle söyle sana bilen olur ya atacaktın beni sevdin söyle bez ne için doldur eşkin şerbetini Terk etme.
gözlerim, seni tatsın yüreğimdeki sözlerim. Söyle söyle sana dile Çox sağ olun uşaqlar. Ancaq gözəl bir musiqi ifa etdiniz. İndi belə də davam edəcəksiniz, çünki fasiləyə keçməliyik. Çox qısa fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Müzik
Çox sağ olun. Deyir, o insanın içindəki musiqi duyğusu yoxdur, onun hissləri gecə kimi qaranlıqdır. Ancaq elə insanlar var ki, Vaqif müəllim, deyirlər ki, yəni haydan küydən çıxırıq, yəni musiqiyə qulaq asmağı sevmirik. Yəni bu insanları necə qiymətləndirə bilərsiniz? Ancaq elə insanlar da var ki, yorğun olanda, əsəbi olanda, qəzəbli olanda, hardasa bir təkliyə çəkiləndə onlar özlərinə yoldaşı musiqini seçirlər. Deməli, Tazirə xanım, o kimlər ki, deyir ki, qulaq asmaq istəmirik, olan da sözündə həqiqət var. Var mı? Var. Bizlə olan arasında fərq nədir ki, biz belə rahatlığı musiqidə tapırıq? Onları o qədər yorurlar ki, yorurlar. Toy şənliklərlə danışaq da. Deməli, o toy şənliyində olan yaşlı adamlar, orta nəsilin adamları elə cəhd edir ki, bu toy qutarsın. Ya bir tez canımı qutarım, gedim. Muzikanın insana təsiri çox pis təsir edir. O yüksək səviyyəli musiqi, yüksək səviyyədə olan udarnik var, məsələn, musiqlər var. İnsan dəhşətə gəlir. İnsan özü də tez yorulur elə muzikadan. Bunun adı incə sənətdir. Bu incə olmalıdır, sakit olmalıdır. Bir iki üç il bundan qabaq bir məclis var idi, dəvət eləmişdilər. Tar, kamança, qaval, aparatura da var idi. Dedi, məllim, olarmı ümumiyyətlə heç bu aparatdan istifadə eləməyək? Dedim, olar, problemdir. 80-100 nəfərdir, heç ehtiyac da yoxdur. Belə biraz da bir-iki mahnif eləyib döyüb, oradan da səsiniz bütün zalı doldurdu. Gözlə bir möhtəbər adamdır. Gecə saat 1-in yarısına qədər dedim, məlum, dəyən bir səhv elədik. Aparatsız oxuduq üçün, bizə gedək də yorulmuşuq. Dedim, məlum, 20 ildir, 20 il. Mən o güclü səsdən, aparaturan səsindən bezmişəm. İnanın, bugün elə bil o 20 ili mən bu sakit, incəliklə, planla, təbii səsdən geri qaytarıram. Yəni, belə də var. Həmbə kim ki o insan, hansı insan ki, musiqini sevmir, o incə musiqini sevmir, incə sənəti sevmir. Mən elə bir ad tapıram ki, ona deyəm ki, bu yanda, yəni insanlıqda bunun haqqı varmı? Adicə iki otaqda çiçək böyüdürlər. Birinə həzin musiqi verirlər. O çiçək tez boya başa çatır. O biri çiçək biraz zəif inkişaf edir. Görün, musiqinin nə qədər böyük hökmü var. İndi həkimlər var. Musiqi ilə cərrahiya əməliyyat aparır. Operasiya, ürək operasiya eləyirlər, cərrahi eləyirlər. Yəni, musiqi elə bir məfhumdur ki, bunun tay bərabəri yoxdur. Ən böyük musiqi isə insanın dincəlməsinə. Çayın su axırı şırıltısı var. Ondan həzin musiqi yoxdur. İnsan aylarla o çayın kənarında otursa, onu heç vaxtı yorulmaz. O da bir musiqi səsidir. Yəni, musiqi belə böyük qüvvəsi var. Həddində, yerində, bəli, baxır hansını, seçim düzgün olmalıdır, böyük janr bu düzgün olmalıdır ki, hansı janrda musiqilərə qulaq asasan. Ondan da çox şeylər arasında. Məsələn, elə bir insan var ki, sən onu gətirib caz musiqisini ona tədbiq eləsən, onunla razı qalmayacaq. Caz musiqini sevən, klasikanı sevən adamdan gətirib muğamı tədbiq eləsən. Hərənin bir zövqü var. Əvvəllər belə bir filoton çıxmışdı, orada bir qadın həməşə klasik musiqiləri sifariş eləyir. Bununla maraqlanırlar ki, bu qadının 80 yaşı var, bu klasik musiqini nə eləyir? Gəlib deyirlər ki, ay xala, bu deyirəm, o klasik musiqini çalanda tam musiqiyə qulaq asan olmur, həm evdə rahat yatır, mən də rahat yatıram. İndi yəni beləsi də olur. Təbii ki, hərənin bir zövqü var. İndi bəyəq biz dedik, bəyəq muzikalar filan, ona da kiminsə zövqü var. Əmbə olar cılız zövqüdür, səviyyəsi zövqüdür. Mən onu deyə bilərəm. Yalnız zövqümüzü körrəyə bilər. Zövqümüzü ondan körrəyə bilirik. Ondan heç bir zövq ala bilmərik. Onu heç bir, necə deyim, bir əl çalıb yuxarı qaldıra bilmərik. Qoy, göstün o bayağı konsert verənlərin,
Büzəci böyük bir salonda konsert verdi. Bəli. 2500 nəfəri bir salonda konsert verdi. Bunu heç kim ona yaxın da gələ bilmədi. Mən vaxtı ilə böyük sənətçilərlə mən konsert vermişəm. Vaxtı ilə Göygöl ansamblda. Zeynəb xanım Xanlarova ilə stadionda konsert vermişəm. Stadionda 25 min, 30 min adam, Rubaba Muradovla, elə İlhama Quliyevanın özündən bir yerdə konsertlərim var. Cəmaat elə belə həvəslə gəlirdi ki, nə təri ki, böyük. Zeynəb Xanlarova, mən elə bir ad olsa tədbiq eləyərəm ki, dünyanın xalq artisti. Da dünyada o ölkə yoxdur ki, orada Zeynəb xanım konsert verməsin. Özü də tək başına birinci o hissədə biz oxuyardıqsa, ikinci hissədə bir saat, saat yarım, iki saat. Çox böyük müğənnidir. Bəli, Azərbaycanda Allah ona can sağlığı versin. Onun kimi böyük, istedadlı xanımlar içində ikinci elə bir sənətçi yoxdur. Biz siz necə? Əvvəllər məsələn deyərdilər ki, elə bizim film var olmasın, bu olsun da. Ağalar sakit durun, musiqiçilər bizi feyziyav eləsin. İndi Arda, hə, o gedib. Çünki o qədər siz toydan ıslat gətirdiniz. Feyziyav eləmək yoxdur. Ancaq o həzin musiqi gələndə, məsələn, yemək yeməyə başlayanda, indi illər bundan əvvələ qayıdanda, yəni həzin musiqi çağırgah ifa olunardı. Ancaq indi gəlin çağırgah ifa olunsun, görün o toy yerində hansı mərasimdə hayküy qalxar ki, bu nədir, ifa olundu, ney nədir? Sonra da deyirlər ki, bu keçmişdə yaşayan insanlar niyə bu qədər uzun ömür yaşayırdılar? Bəli. Yəni, bunların səbəblərini böyük, araşdıranda görünən... Onun görün özü nədir? Böyük şərtdir. İndi mən bir şey deyim, bu təzəlikcə bu televiziyalarda deyir ki, bir möcüzə olacaq. Nədir möcüzə? Canlı ifa eləyəcək. Artıq canlı ifa möcüzədir. Canlı ifa möcüzədir. Mən 50 ilə az qalır ki, 1-2 il qalır sənətdəyəm. Hələ mən o disket, kaset nədir bilmirəm. İndi dəvət edirlər dostlar, tanışlar, köyün, tar, kəmançat, dürüyə gedirəm. 1 saat, 2 saat, 3 saat və yaxud... Mən hələ disket adında nə var bilmirəm. Heç disket də yazdırmamışam. Canlı ifə eləyirəm. Canlı ifə eləyirəm. Ancaq bundan ikinci dəfədir ki, biz sizi dəvət edirik. Bugün biraz nasazsız. Biz sizin canlı ifanızı... Atalar üçədən deyib. Atalar üçə qədər deyib. Üçüncü dəfə mən sizi dəvət edəndə, Vaqif mənim, mən oturacam burada, sözü verəcəm sizə. İfanı edəcəksiniz, danışacaqsınız, bir də ifa edəcəksiniz. Yəni, yığılıb artıq bu dərəcəyə gəlib çatıb. Deyirəm, indi də keçək biraz, Abdullah bizi feyziyav eləsin, hə, görək necə edəcəkdir. Buyur Abdullah, gözəl bir ifa gəlsin səndən. Mən illərlə yaşatdığım, xəyallarda uzatdığım, həyatımı dağıtdığım sevginim. Gələcəyim gözlədiyim, yollarını izlədiyim, hər gecənin səhəri var sevgilim. Neçə gecə səhərəcən, neçə səhər gecəyəcən, danışdığım dərd böldüyüm sevgilim. İndi yoxsan yanımda, indi yoxsan canımda, indi yoxdur o ellərin, ellərin. Əgər canımdasansa, səni necə unudacam, bax, budur məni çəkən dara. İndi yoxsan yanımda, indi yoxsan canımda, indi yoxdur o əllərin, əllərin daha. Unutmaq deyil asant, əgər canımdasansa, səni necə unudacam, bax, Əla, super, çox sağ ol. Başımız söhbət ilə qarışıb ki, kokteylimizi hazırlamamışam. Tərkibini xatırladım, sonra keçim mən kokteylimizi hazırlamağa.
elə hazırlaya-hazırlaya da yenə söhbətimiz davam edəcək. Yəni, insana ümumiyyətlə hər şey gözəl təsir göstərir. Yəni, bu bizim qidamızdan başlayır, bu bizim sağlam həyat tərzimizdən başlayır, bu bizim musiqiyə olan həvəsimizdən başlayır, bu bizim dinlədiyimiz musiqidən asılıdır ki, yəni düzgün həyat tərzi, sağlam həyat tərzi keçirək. Hər bir insan bunlara fikir versə, doğrudan da həm səbirli olarıq, əsəbi olmarıq və sağlam, gözəl, əfval ruhiyyəli də həyat keçirə bilərik. Deməli, bu da ən əsası ondan ibarətdir ki, əvvəl qidamıza fikir verək, sağlam qidalanaq. Bunun üçün hər səhər gün ərzində həm 7-8-6 saat işdə olur, meyvə yeyə bilmirik, evə gedəndə də bilmirik yemək yeyək, yoxsa meyvəni yeyək. Ona görə də hər səhər duran kimi bir gözəl kokteyl hazırlayırsınız, içirsiniz və günə də gözəl başlayırsınız. Biz də indi bir yenə də kokteyl resepti verəcəyik ki, hazırlayıb nuşicanlıqla içərsiniz. 2 ədəd çuğundur, 2 ədəd kartof. A, bu nədir? Mən salat... 2 ədəd çuğunduru dedim, ola bilər. Bu 2 ədəd kartof salat reseptidir, hə? Üzr istəyirəm. Kokteylimizin resepti qalıb burada. Gözəl. Sizə də bir hay lazımdır elə. Fikriniz məndə deyil idi. Kokteyl deyib, kartof deyən kimi çox gözəl. Yəni, kokteyl, kartofdan da kokteyl olar görəsən. Yəni, şirəsini içmək olar belə götürəndə. 2 ədəd portağalı götürürük, şirəsini çıxarırıq. 2 ədəd armud, 2 ədəd alma, 1 stəkan meyvə şirəsi və zövqə görə şəkər kirşanı əlavə edirik, qarışdırırıq və bizim vitamin tərkibli gözəl kokteylimiz alınır. Mən indi keçəcəm hazırlamağa, ancaq Günah xanıma sual vermək istəyirəm ki, Günah xanım, siz özünüz hansı janrda bəs musiqi dinləməyi sevirsiniz? Bəstəkar musiqilərimi, yoxsa bizim bu yeni aranjmanda olan bəstəkar musiqilərimi? Ümumiyyətlə, zövq necədir sizin musiqi zövqünüz? Buyurun. Bizim çox gözəl bəstəkarlarımız var ki, onların musiqisini dinləmək daha çox qulağa xoş gəlir. Mən özüm adətən yorulanda musiqiyə üst tuturam ki, çünki çox iş rejimindən sonra musiqi insanın ruhunu oxşadır. Və çalışıram qulaq astığı musiqilərin ritmini duyam. Çünki hər bir insan musiqini dinləyəndə musiqinin ritmini duymalıdır. Və klassik musiqi daha çox qulaq asıram, daha çox qulaq asıram o musiqiyə. Amma bəzi gənclər var ki, muğam gedəndə televizorda, nənələr, babalar qulaq asır da muğama. O dəqiqə pultu alırlar əllərinə ki, yox nənə, qulaq asma. Amma halbuki o muğamda da, hətta elə bir vaxt olur ki, o muğamda insanın ruhunu oxşuyur. Elə bir vaxt olur ki, muğam insanı doğrudan da sakitləşdirir, əsəblərini sakitləşdirir də, belə deyərdim. Mən özüm klasik musiqiyə qulaq asıram, qeyd etdim. Başqa da ki, yəni nə deyim? Nə var hamısını dedim. Qurban, bəs sən özün hansı janrda, məsəl üçün, musiqiyə qulaq asırsam, adi vaxtı da belə götürəndə? Adi vaxtı pop janrına qulaq asıram. Aha. Belə çox sevirəm pop janrını. Belə muğam da köz yerində də belə. Hə, vaqim mən, pop xanəndə. Olar. Olar. O da bir zövqüdür. Hı-hı. Məsələn, mən özüm şəxsən bütün musiqilərə qulaq asıram. Aha. Klassik musiqidən tutmuş, muğam musiqisindən tutmuş, estrada, bütün lirik. Ancaq hansı gözəldirsə, ona qulaq asıram. Hansı insana zövq verirsə, ondan nəsə anlayırsa insan bir şey. Mən o musiqiləri hamısına qulaq asıram. Bütün musiqilər gözəldir, bütün janrlar gözəldir. Yenə hərdəni fırlanıb o bayağı musiqiyə gəlirik. Bir o bayağı musiqadan başqa, musiqa hamısı gözəldir. Hərəsinin öz yeri var. İnsan əsəbi olanda hansı musiqiyə meyil edir. Və yaxud o keyfi yaxşı olanda, nə olanda hansı... Hər musiqinin özünün də öz yeri var ki, insanın hansı bu hisslər keçirdiyi vaxt hansı musiqiyə qulaq asır. Ümumiyyətlə, musiqi gözəldir. Musiqiyə qulaq asmaq lazımdır. Sakit musiqiyə. O ki, yüksəyə qaldırdın,
bu muzika olur heç bir şey. Bəs elə insanlar var ki, axı yüksək səslə qulaq asmağı sevir. İndi ola bilsin, o elə adət eləyir. Aha. Ancaq mən onu alqışlamıram, yüksək səviyyədə muzikaya qulaq asmaq. Niyə? Bax, onun nəyə pisdir? Yəni ki, insana çatmır mı, yoxsa mənfi təsirimi göstərir? Bax, nədir? Hacı yoxsa, xanım, məsələn, bunu bəli. Həkimlər sübut eləyir ki, o musiqinin çox yüksək olması insana çox pis təsir eləyir. Psixi təsir eləyir. Aha. Onun halı dəyişir, o nə bilim, müəyyən streslər keçirir. Həddindən artıq musiqi səsi yüksək olanda insana yaxşı təsir eləmir. Belə adamlar da var, indi onlar adət eləyib ki, belə musiqanın səsinə qulaq asırlar. Adətən yaşlı nəsil. Onlar biraz ola bilsin ağır eşidir də. Onlar deyər ki, musiqinin səsini yuxarı qaldır, biz eşidək. Amma görürsünüz ki, tərsinə olur. Cavandan naborot deyir ki, əksinə. Əksinə ki, siz musiqanı çox qaldırın, nəsə bir şey eşidək, mi anlayaq mı? Yəni, hər bir şeyin qaydası var. Bəli. Qaydadan artıq həddi var, həddi artıq nə olur olsun, onun ziyanı var. Belə bir söz var, deyir ki, dünyada ən böyük bir varlıq sadəlikdir də, insanın sadəliyi, qali canablığı. Deyir, həddindən artıq sadəlik, o da bir yaltaqlığa çevrilir. Halbuki bunun qəlbindən sadəlik keçir ki, məsələ, bir xoş söz demək, onun könlünə oxşama, o da həddindən artıq olanda öz keyfiyyətini deyir. Yəni, hər bir şeyin qədəri var, həddi var. Mən belə başa düşürəm indi. Aha, çox sağ olun. Əlbəttə ki, siz ən düzgün olanı deyərsiniz. Bir sualım da var. Bax, qurbanın dedi, keçid devri olduğuna görə səsində artıq dəyişiklik olur. Bu vaxtı ümumiyyətlə oxumaq olar, yoxsa necə? Neçə yaşım var? 17. Demək olar ki, o insanın, hər bir gəncin fizonomiyasına baxır. Elə gənc olar 15 yaşında keçirər, elə var 14, elə var 17, elə var 18. Yəni, onun fizonomiyası nə nasıldır? Ümumiyyətlə, həmin ərəfədə çox gücə salmaq olmaz səsi. Yormaq olmaz, zil oxumaq olmaz. Bir də adətən söyüxdən gözləməlidir, söyüx dəyməz. Ən pis onun, o fəsad verən söyüxləmadır. Bunları rəyət eləsən, yaxşı səsi var, ritmi var, düzgün oxuyur, xoşum gəldi. Gələcəkdə gözəl müğənnə olar, xanəndə ola bilər, yalnız gərək özünü gözləsin. Öz üzərində İndi nəyinsə xatirinə, nə bilim, toya gedim, nə qayrım, 5 manat, 3 manat pul qazanım, özünü yormaq falan, o ocə yarımçıq qoya bilər bunu, haradasa. Müəyyən devirdən sonra o səs oturacağı var ki, oturdu, 20 yaşında, 21-22, ondan sonra bacası, istəyir olsun, heç bir problem yoxdur. Yəqin ki, qurban yəni, qoruyar səsini, hə, qurban? Yəqin ki, onun müəllimi də elə məsləhət verir, müəllimi yaxşı müəllimdir, samballı müəllimdir. Elə mən də salamlayıram Müzəffər müəllimi, yəqin o da öz tövsiyələrini verir və onu qulaq asa yaxşı olar, inşallah gələcəkdir. Çox sağ olun, Vaqif müəllim. Abdullah, sənə də uğurlar arzu edirik. Böyük həvəsim var, ancaq gecikmə. Yəni, təhsilini davam etdir. Yəni, musiqiyə böyük həvəsim var, musiqi gözəldir. Yəni, hansı sahədə də olursan ol, o sənə özün üçün kömək olacaq hər zaman. Belə, təşəkkür edirəm, çox sağ olun. Artıq gəldik bugünkü mövzumuzun, verilişimizin sonuna çatdıq. Təşəkkür edirəm gözəl fikirlərinizə görə. Sonda isə yenə Ağçiçəyim Gül Salonuna təşəkkür edirəm ki, gözəl çiçəklər bizim üçün gətirirlər, hər gün zövqümüzü oxşuyurlar. Yəni, o çiçəklərə baxdıqca da bizim o gözəl əhval ruhiyyəmiz daha da gözəlləşir. Siz də bunu istəyirsinizsə, Gəncə Şəhər Şeyx Badin 35-də yerləşən Ağçiçəyim Gül Salonuna müraciət edə bilərsiniz. Yox, getmək istəmirsinizsə, onda telefon nömrələrini xatırladacam. Bu telefon nömrələri vasitəsilə sifarişlərinizi verə bilərsiniz. 022-256-46-56, 055-155-16-00, 055-585-16-00. Bugünlük isə hələlik deyirik, sabah inşallah 10:30-da görüşənə qədər.